Salam, əziz Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bugünləri operativ qərargahdan danışacağım. Bu operativ qərargah artıq öz başını itirib. Belə deyək, yüngül bir formada artıq millətlə məzələnir. İndi də gözünüz aydın olsun Azərbaycan xalqı. Muzeyləri açdılar. Bir mənə başa salın görüm. Bu az milletin muzeyinə nə lazım? Və ölkəyə xarici vətəndaş da gəlmir. Turist da gəlmir ki, gedib o muzeylərə baxa. Heç o turistlərin heç muzey vecinə də deyil. Bilirsiniz ki, turistlər Azərbaycana hansı məqsədlə gəlir? İlham Əliyev. Adam nə qədər qeyrətini, namusunu satmış olar ki, bu qədər 10 milyon əhalini bu qədər işkənciyə, zülmə möhtaz edir. Və üzümü Azərbaycan xalqına tuturam. Məgər görmürsünüz ki, İlham Əliyev xalqla məzələnir? Məgər görmürsünüz ki, insanların haqqı ged-gedə pozulur, qanunsuzluqlar baş verir ölkədə? Günləri, dünənləri. Bilirsiniz ki, Allah qəni qədər rəhmət eləsin, Vüqar Biləcərlinin vəfat elədi və onu cənazəsini götürməyə xeyli xalq tərəfindən insanlar gəldi. Və 60 nəfərdən yuxarı insanı polis bölməsinə apardılar və cərimələdilər. Bəs Şəmkirin icra başçısı günləri yer içir, keyf edir və bunun videoları yayılır. Əcəba nəyə görə Şəmkirin icra başçısı aparılmır polis bölməsinə, cərimə olunmur? Bax, sizin qayda qanununuz və özünüz üçün düzəltdiyiniz konstitusiya belə işləyir. Bu da Azərbaycan xalqı sizə bunların xalqa göstərdiyi münasibət və qiymət. Heç kim məni qınaya bilməz. Çünki mən kasıbların yanındayam, mən xalqın yanındayam. Amma İlham Əliyev, sənin kimi əzlaflar mütləq xalqa cavab verəcəklər.